Bakalım. Bu oyan cüzündədir. Ha, ha, bizim baştaşını. Ha yavaş, bizim baştaşını siliblər. Kaç vurublar. Gələ, görürsən arxasını işləyiblər. Mən də deyirəm ha, oyanı. Görürsən? Qəbir daşını oradan deyirəm ha, qəbir. Bizim qəbir daşıdır, götürüb xaç vurublar, burada yapışdırıblar. Bura abidə kimi. Abidə kimi. Özlərinin postlarına. Görürsən? Bu olan postları. Ha burada yaşayır bizim uşaqlar. Ermənlər. Post olub deyəsən. Bizim ha bizim uşaqlar gəlib burada bir müddət qalıblar. Yox, pis yaşamayıblar, görürsən? Bura bunun arjey kassada olub. O nə peç idi? Uşaqların bəlkə bir dənə peç. Dəmir qalçı. Ha, peçi götürüblər. Uşaqlara peç eləyərdi. Görürsən, bax. Görürsən, bax, bunker budur. Bax. Görürsən, turbalardır. Üstündə beton. Altında da bir qat beton var bunun. Bunların qəzeti. Burada bunların dostu Amazato qadan qalaram bizimkilər. Görürsən, burada yazıblar Azərbaycan. Onun üstündə əvvəl xaç olub. Erməni xaçı. Orada olub. Bəli. Demək beton kilsələr. Üstündən əlavə yer qoy, turba düzür. Üstünə də torpaq. Mən... Lakin əsa bir kemlərini düşsən turbanı. Onu deyirdim, gör rekaşet versin, əylsin, gör nə qədər, bunun üstünə nə atsan da xeyri yoxdur. Azalma. Şəkil çəksən, çək, mən də səni çəkirəm. Mən bu video çəkirəm də səni.